Kayıt anametrik. Funksiyalar. Ümumiyyətlə, birinci trigonometriya anlayışının özündən başlayacağıq. Bunun üçün üç bucaqlar dərsində bildirmişdik. Trigonometrik ümumiyyətlə anlayışlar sinusdur, kosinusdur, tangensdir, kotangensdir. Düz bucaqlı üç bucaqdan alınırdı. Düz bucaqlı üç bucaqda katetlərini adlandıraq. Bura A deyək, bura B deyək, bura da hipotenuza da C deyək. Düz bucaqlı üç bucaqda tutaq ki, alfa bucağı üçün trigonometrik funksiyaların təyin edilməsinə baxaq. Daha doğrusu trigonometrik ifadələrə alaq. Bax, birinci başlayırıq sinus alfaya. Sinus alfa nədir? Düz bucaqlı üç bucaqda qarşıda duran katetin hipotenuza olan nisbətinə bərabər olan kəmiyyətə deyirik sinus alfa. A-nın C-yə nisbəti. Sonra kosinus alfa. Kosinus alfa nəyə bərabərdir? Bitişik katetin hipotenuza olan nisbətinə bərabər olan kəmiyyətə deyirik kosinus. Həmin bucağın kosinusu, yəni B bölünsün C adlanır kosinus. Sonra tangens alfa bərabərdir. Qarşıdakı katetin bitişik katetə nisbətinə bərabər olan kəmiyyətə deyirlər bucağın tangensi. Bunun əksinə isə, yəni bitişik katetin qarşıdakı katetə nisbətinə bərabər olan kəmiyyət isə adlanır bucağın kosinusu. Yəni bir növ bucaq dərəcə ölçüsünü uzunluq ölçü vahidinə çeviririk. Bundan onun üçün istifadə edirlər ən çox ki, yəni bucağa görə məsafəni eləyə bilsinlər, təyin edə bilsinlər. Buradan biz Pifaqor teoremini yazaq. S kvadratı bərabərdir A kvadratı üstə gəlsin B kvadrat. Buna da baxmışdıq ispatına da. İndi buradan birbaşa əsas eynilikləri almaq olar. Birinci, tangens alfa bərabərdir sinus alfa bölünsün kosinus alfadır. Çox rahat, asan yoldan sinusu kosinusa tərəf-tərəfə bölsək, C-lər gedəcək, qalacaq A bölünsün B. A bölünsün B də tangensi verir bizə. Ona görə bu eynilik doğrudur. 2. Analoji qayda ilə kotangens alfanı da almaq istəsək, bu dəfə deyəcəyik ki, bu kosinus alfa bölünsün sinus alfadır. Kosinusu sinusa böləndə görə bilirik aynı şəkildə ki, C-lər gedir, qalır B bölünsün A. 3. Sinus kvadratı alfa plus kosinus kvadratı alfa bərabərdir 1. Bu da çox asan formada alına bilər. Baxın, sinus alfa nədir? Sinus kvadratı alfa. A kvadratı bölünsün C kvadratı olacaq. Düzdür mü? Çünki A bölsəydi sinus. Üstə gəlinsin. Bu da B kvadratı bölünsün C kvadratı olacaq kosinusumuz. O da bərabərdir. A kvadrat üstə gəlinsin B kvadrat bölünsün C kvadratıdır. A kvadrat ilə B kvadrat da C kvadrat da bərabər olduğuna görə gətirib yerinə yazarıq. C kvadrat bölünsün C kvadrat, o da eləyəcək 1. Həqiqətən göstərdik ki, sinus kvadrat alfa plus kosinus kvadrat alfa nəyə bərabərdir? 1-ə bərabərdir. Daha sonra 4-cü əsas eyniliyimiz tangens alfa vurulsun kotangens alfa bərabərdir 1. Burada da aynı şəkildə görə bilirik ki, tangensi kotangensə vuranda nə qalır? 1. Bəli, ixtisarlar gedir, qalır cavab 1. Daha sonra digər eyniliklərdə yazmaq olar 5. Diqqətlə baxsaq, görə bilərik ki, bax burada 3-cü eyniliyimiz var bizim. Bax bu eynilik. Bu 3-cü eynilikdə bərabərliyin hər iki tərəfini kosinus kvadratına bölsəm, sinus kvadratın kosinus kvadratına böləndə nə qalır? Tangens kvadratı alfa, düzdür mü? Kosinus kvadratın kosinus kvadratına bölsəm, eləyir 1. 1 bərabər olur nəyə? 1 bölünsün kosinus kvadratı alfaya. Həmçinin analoji qayda ilə yaza bilərik. Kotangens kvadratı alfa üstə gəlsin 1 bərabərdir 1 bölək sinus kvadratı alfaya. Yəni, hamısını sinus kvadratına bölsəm, bu ifadəni alacaq. Bu oldu bizdə hələ ki, əsas eyniliklər. Və bir də bir şeyi burada diqqətlə nəzərdən keçirdək. Bax, tutaq ki, bura alfa bucağıdırsa, bu bucaq 90 çıxılsın alfa bucağıdır. Ona görə, məsələn, mən yazsam sinus alfa bərabərdir nəyə? Sinus alfa nədir? Qarşıdakı katetin hipotenuza nisbəti. Bax, bu bucaq üçün, 90 çıxan alfa bucağı üçün o nədir? Kosinus demək deyilmi? Bəli. Onlar bunu belə yaza bilərikmi? Kosinus
90 çıxılsın alfa, bərabərdir nəyə? A bölünsün C-yə. Hər ikisi eyni şeyə bərabərdir. Eyni qayda ilə kosinus alfa bərabərdir. Sinus 90 çıxılsın alfa, o da bərabərdir B bölünsün C-yə. Eyni qayda ilə tangens alfa bərabərdir. Kotangens 90 çıxılsın alfa, o da bərabərdir nəyə? A bölünsün B-yə. Düzdür? Kotangens alfa da bərabərdir. Tangens 90 çıxılsın alfa bərabərdir nəyə? B bölək A-ya. İndi sonradan biz çevirmə düsturlarını keçəcəyik. Çevirmə düsturlarında bunlardan istifadə eləmək lazım gələcək bizdə. İndi biz analoji qayda ilə digərləri digər bucaqlarda təyin edə bilərik. Aydın da bura qədər. Bunlar oldu trigonometrik funksiyalar üçün qiymətlərin. İndi gəlin qiymətlərin tapılmasına baxaq. Bax. Bəli, eynilikləri bildik, trigonometriyanı təyin edədik burada. Amma hələ hər şey bitmədi. Bax, birinci bucaqların dərəcə ölçüsü üçün sinusun, kosinusun, tangensin, kotangensin qiymətlərinin tapılmasına baxaq. Birinci hal, alfa bucağını qəbul edək 30 dərəcə. O halda bura olacaq 60 dərəcə, bura da 90 dərəcə, düzdür mü? O zaman belə deyə bilərik ki, 30 dərəcəli bucaq qarşısında katet, hipotenuzun yarısına, bunun isə kök altında 3 mislinə bərabərdir, düzdür mü? Bəli. İndi gəl, birbaşa tərifdən istifadə eləməklə qiymətlərini tapaq. Məsələn, sinus 30 dərəcədə nəyə bərabər olacaq? Qarşıdakı katetin hipotenuza nisbəti olacaq neçə? 2-də 1. Yəni, x-in 2x-a nisbəti. Kosinus 30 dərəcədə nəyə bərabər olacaq? Kök altında. Kök altında 3-ün, x-in 2x-a nisbəti. X-lar geçsə, qalır nə? Kök altında 3 bölünsün 2. Tangens 30 dərəcə? Tangens 30. Qarşıdakı katetin bitişik katetin nisbəti, düzdür mü? 1 bölünsün 60. Olacaq, bəli, 1 bölünsün kök altında 3. Bunu da məxrəcini irrasionallıqdan azad eləmək üçün kök altında 3-ə vurdursak, olacaq kök altında 3 bölünsün 3. Kotangens 30 dərəcədə nəyə bərabər olacaq? 3. Kök altında 3 böl 1, yəni kök altında 3. Aydındır. İndi 60 dərəcə üçün də bu qayda ilə yazmaq olarmı? Məsəl üçün 60 dərəcədə nə olacaq? Kök altında 3 bölə 2 olacaq sinus, bu olacaq 2-də 1, bu olacaq kök altında 3, bu olacaq kök 3 böl 3. Düzdür? Bəli. İndi xüsusi halda 90 dərəcədə olanda, ya da 0 dərəcədə olanda. Bax, indi diqqətlə baxıram. Bu bucağı qəbul edirəm 0 dərəcə. 0 dərəcə olmaq nə deməkdir? Bu, gəlib düşəcək bununla üst-üstə. Düşdü, düzdür. Elə bil ki, çəkərək bir dənəcə bucağı ölçəcək. Tutaq ki, bu bucağı 0 dərəcəyə qədər indirsək, onda bu tərəf gəlib bundan üst-üstə inəməlidir, düşməlidir. Bura B deyək, bura A demişik, bura C. İndi sinus alfa nəyə bərabər olar? Sinus 0 dərəcədə nəyə bərabər olmalıdır? Bu bucaq 0-a qalxanda bu tərəf nəyə çevrilir? 0. 0-a. 0-ı C-yə böləndə nəyə deyəcək? 0. Aydındır. Bəli. İndi kosinus 0 dərəcəni təyin eləmək istəyirəm tutaq ki. Kosinus 0 dərəcədə nə olacaq? Gələcək bu bundan üst-üstə çıxacaq. B C-yə nə olacaq? Bərabər. Bizə də B bölünsün C idisə, deməli kosinus 0 dərəcədə nədir? 1. Artıq tangensdən kotangensi tapmaq problem deyil. Tangens 0 bölük sinus bölük kosinusdur. 0-ı 1-ə böləndə 0. Yox. Kotangens 0 dərəcədə isə təyin olunmuyub. Düzdür mü? Bəli. Bu aydın mı? Necə təyin edirik? İndi 90 dərəcə üçün də analoji qaydadan istifadə edəcək. Aynən 90 dərəcə olanda da bu bucaq 90 dərəcədirsə gələcək bu 0-a çevriləcək onda. Elə deyil. Bura 90 dərəcə olanda bura 0-a çevriləcək də var. Deyə buradakı. 90-dan 90-a çıxanda 0 edəcək də. Bəli. Yəni sinus 90-da kosinus neçə alacaq? 0. Başa düşdü necə? İndi yəni qiymətləri kosinus 90-da sinusun 0-da aldığı qiymət alacaq. Sinus 0-da da 90-da da kosinusun 0-da aldığı qiymət alacaq. Başa düşdük? Yerlərini dəyişəcəklər. Tam başa düşdükmü bunu? Bəli. İndi biz sinus, kosinus, tangens, kotangensi təyin elədik. Qiymətlərini də təyin elədik. İndi bir də 45 dərəcə qalır. 45 dərəcədə olanda 3 bucaq düz bucaqlı 3 bucaq olur. Amma bununla bərabər həm də nə olur o? B
Bərabər yanlı olur. Çünki niyə? Bura 45 dərəcədirsə, burada 45 dərəcə olacaq. Düzdür. Bura olacaq kök altında 2A. Artıq sinus kosinus rahat şəkildə təyin edə bilərəmmi? Bəli. Sinus 45 dərəcədə nəyə bərabər olacaq o zaman? Qarşıdakı kvadratın influansı. 1 bölünsün kök altında 2. Onu da yaza bilərəm kök altında 2 bölünsün 2. Düzdür. Bu elə kosinus da 45 dərəcəni verirmi? Bəli. Tangens 45 dərəcədə olacaq nə? Kotangens də? Bəli. Aydındır. Tamaşa düşdük bunu. Bəli. Yəni bunu o qədər də çox əzbərləməyə ehtiyac yoxdur. Sadəcə olaraq məntiqini bil. Çünki əsas qiymətlər bunlar da 30-dur, 60-dır, 90-dır. Yeri qalanları da bunlara gətirməyə çalışacaq. İndi bir də radian ölçüsü, dərəcə ölçüsü anlayışı var. Radian ölçüsü nədir? Bax. Bir radian təqribən 57 dərəcəyə bərabərdir. Təqribən. 57 tam neçə sayılır? Aydındır. İndi bilirsən 3.114-ə bölürəm də elə bil 180. Başa düşdün? 180 bölünsün pi deməkdir. O da təqribən nə qədər edir? 3-ə böləndə 180-ə 60 edir. 57 nə qədər sayılır? Başa düşdün necə? İndi radian ölçüsü ilə dərəcə ölçüsü arasındakı məsafə fərq nədir? Məsəl üçün 30 dərəcəni deyirəm ki, radiandan ifadə edir. 30 dərəcəni radianla ifadə eləmək üçün bunu pi bölünsün 180-ə vururam. Aydındır. Burada 180-lə pi ixtisar olunar. Qalır nə? Pi bölək 6. Deməli, 30 dərəcə nəyə bərabər imiş? Pi bölək 6-ya. Bir də tərsinə. Tərsinə olanda, məsəl üçün, 2 pi böl 3. Bunu dərəcə ilə ifadə eləmək istəyirəm. İki cür eləmək olar. Ya 180 bölünsün pi-yə vuraram, ya da ki, elə pi-nin yerinə 180 yazaram birbaşa çıxıb. Aynen de. Olacak ne? Bunu vururam. 180 bölünsün pi'yə. Pi ilə gedir. 180 ilə bu gedir 60. 60-ı da 2-yə vuranda 120 dərəcə. Başa düşdük. Radian ölçüsündən dərəcə ölçüsünə keçdik. Dərəcə ölçüsündən də nəyə keçdik? Radian ölçüsünə. Aydın da. İndi sonra gərək nəyə? Biz buradan deməli şeyi keçdik. Trigonomet, üçbucaq üçün olanları bildirik. Düzdür. Amma hər şey üçbucaqdan ibarət deyil. Dərəcə ölçüləri 90-dan böyük olan bucaqlar üçün də biz sinusu, kosinusu, tangensi, kotangensi təyin eləmək məcburiyyətindəyik. Bunun üçün istifadə edəcəyik düzbucaqlı koordinat sistemindən. Bunu artıq tanıyırıq funksiyalar bölməsindən. Düzdür mü? Bu y oxu olsun, bu x oxu olsun. İndi x oxu üzərində bir dənə üçbucaq quracaq. Bu bucağı da işarə edirəm, alfa bucağı. Tamam. Buradan bura məsafəni nə ilə işarə edə bilərik? B ilə işarə edək. Buradan bura işarəndə, ta ki, bura B olsun. Buranı da A ilə işarə eləsək, buranın uzunluğu nəyə bərabərdir? A-ya. Düzdür. Bəli. İndi bu bucaq üçün sinus alfa təyin edə bilərəmmi? Burada bir dənə C deyək də. Düzdür. Olacaq nə? A böl C. Düzdür. İndi mən bu bucağı nə qədər böyütsəm? Deməli, bax, bu bucaq kiçiləndə gəlir nə olur? Sıfır. Bax, A nəyin koordinatını bildirir bizə? Y-nin koordinatını. Onda A bölünsün, siz sinusu tapırıq. Onda biz Y oxu vasitəsi ilə nəyi tapmış oluruq? Sinus. Deməli, bu sinus X funksiyasının oxu olacaqmı? Analoji qayda ilə B-ni C-yə böləndə nəyi tapıram? Kosinusu tapıram. Onda x oxuna da kosinusu kimi baxa bilərəm. Çox gözəl. İndi o zaman buna deyirik x-a deyirik kosinus oxu, y-a da deyirik sinus oxu. Düzdür. Gəlin işarələrini təyin edək. Bax, sinusa baxıram. Birinci rüb, ikinci rüb, üçüncü rüb, dördüncü rüb. Hələ ki, mən bunun seyinə baxmıram da, mən davamına getmirəm. Bax, birinci rübdə sinus y oxudur da, elə y oxu nədir? Müsbət. İkinci rübdə də müsbətdir mi? Bəli. Gəlin, işarələr üçün bir dənə ümumi cədvəl quraq biz. Belə yaza bilərik mi buna? Rüblər, birinci rüb, ikinci rüb, üçüncü rüb, dördüncü rüb. Düzdür. Buradan da funksiyaları yazaq. Sinus,
Kosinus, tangens, kotangens. İndi sinusa baxıram. Birinci, ikinci rüblərdə nədir? Müsbət. Üçüncü, dördüncü rüblərdə mənfi. İndi kosinus, x o hansı rüblərdə müsbət səncə? 1, 4. Ay, sağ ol. Birinci rüblə müsbət, dördüncü rüblə müsbət. İkinci və üçüncü rüblərdə mənfi. İndi tangensə baxıram. Tangens nə idi? Sinus bölü kosinus verildi. Deməli, müsbəti müsbətə böldüm. Nə elədi? Müsbət. Müsbəti mənfiyə böldüm. Mənfini mənfiyə böldüm. Mənfini müsbətə böldüm. Mənfi. Eyni qayda kotangens üçün ödənilmi? Bəli. Deməli, işarələri təyin elədik. Hansı rübdə nə işarəsini alır. İndi, bu bucaq yavaş-yavaş böyüyə də bilər də. Gəl, belə ola bilərmi bu bucaq? Elədir. Bax, mən bu bucağı, bu alfanı tapmaq əvəzinə 180 çıxılsın, alfanı tapa bilirəm də. Düzdür. Bəli. Ümumi 180 dərəcədir bura. Bax, bura deyək 0 dərəcə. Bura deyək neçə dərəcə olur bu? 90 dərəcə. Pi bölünsün 2. Düzdür mü? Burada nə olacaq? Pi. Burada nə olacaq? 3 pi bölək 2. Dönmə bucağı. Buna vahid çevrə kimi baxsaq. Aydın mı? Bucaqları təyin elədik. İndi burada 0 dərəcədə nə olurdu o? S. S ilə B eyniləşirdi. Kosinus 0-da 1 verirdi. Elə deyil. Bəli. Sinus nə olurdu? 0. Düzdür mü? 90 dərəcədə sinus 1 olurdu. Kosinus 0. İndi burada, bax, bura mənfi B idi. Bura amma A deyilə yenə. Düzdür. İndi sinus nəyə bərabər olacaq? A bölü S. Müsbətdir mi yenə? İkinci rübdə ona görə müsbətdir. Başa düşdü? Bəli. Amma kosinus nə olacaq? Mənfi B bölünsün S-dir. Ona görə kosinus ikinci rübdə nədir? Mənfidir. Başa düşdün mü? İndi buradakı bucağı tapmaq istəsən, burada da bir dənə 3 bucaq quracaq. Tamam, açıldı. Ya da buradakı 3 bucaq, burada da bir dənə 3 bucaq qura bilərəm. Başa düşdü mü? Müxtəlif 3 bucaqlar qurmaq olar, amma prinsip nə edir? Özünü saxlayır. Yenə sinusun kosinusa nisbətini tapırıq. Katetin hipotenuzun nisbətini tapmış olduq. Aydındır? Sadəcə 3 bucağın yerləşdiyi, 3 bucaq buradaydı, bura keçirdim, buradaydı, aşağı keçirdim, başa düşdük. Buradaydı, bura keçirdim və s. Tam başa düşdün mü? İndi bu bizdə belə deyək də, lori dildə desək, 3 bucağın köçürülməsidir. Şeyə koordinat sisteminə. Düzdür? İndi biz köçürdük də istədiklərimizi almaq üçün işarələrini təyin etmişik. Burada problem yoxdur. İndi gəl bir də çevirmələrə baxaq. Sinusun, kosinusun, tangensin, kotangensin çevrilməsinə. Düzdür? İndi qiymətləri də təyin elədik. Məsəl üçün, pi-də sinus nə olur? Sıfır. Kosinus nə olur? Bax. 180 idi. Aha. Bax, diqqətlə bax. Bu tərəf. Gəlib ara düşməlidir. Bu tərəfdən üst üstə. Düzdür? S mənfi B-dən üst üstə düşəcək. Onda nəyə bərabər olacaq? Mənfi 1. Aydındır? Bəli. Sinus nəyə bərabər olacaq? Sıfıra. İndi buradakı üçün təyin eləsək, burada 1-dirsə, burada nə olmalıdı? Mənfi 1. Başa düşdük. Burada 1 aldı, burada nə oldu? Mənfi 1. Tam başa düşdük. Koysunuz. İndi, burada hər şey çox gözəldir. Çevirmə düsturlarına baxaq. Çevirmə. Düsturlar. İndi çevirmə düsturlarında önəmli olan məsələ bizdə nə olacaq? Bax, bayaq yazdıq biz. Sinus alfa nəyə bərabər idi? 180. Kosinus 180. Kosinus 90 çıx alfa. Düzdür. İndi bəs belə bir şey düşünsəydik. Mən bu bucağı tapmaq istəyirəm. Bunu 90-a qədər, bura qədər gəlirəm. Bax, 90 dərəcə. Üstə gələk alfa şəkildə yaza bilərəm. Onda, məsələn... Biz bunu alfa götürdük də. Aşıs ol. İndi mən buranı da alfa götürə bilərdim. Burada da 3 bucaq qura bilərdim də. Eyni şey olmur. Elə bir ki, bax. 3 bucağı bu şəkildə qurmaq istəyirəm. Olmaz. Eyni 3 bucaq deyil. Yenə də bu məsafə məlumdur. Bu məsafə məlumdur. Bucaq da qalır da yerində. Elə deyil. Bu bucaq, bu bucaqla eyni olur. Bu bucaq da buradakı bucaqla eyni olur. Elə deyil mi? O yüzdən, gəl indi burada nəyi bilək də? Məsələn, sinus 90 üstə gəlinsin alfa olsa. Nə baş verəcək bunda? Mənfi olur. Yox. Sinus nəyə çevriləcək?
kosinusa çevrilir. Çünkü necə ki çıxmada sinus kosinusa çevrilirdi. Məsəl üçün bax, kosinus alfa nəyə bərabər idi? Sinus 90 çıxılsın alfaya. Düzdür. Elə deyil. Üstə gəlinsin alfa olanda da kosinusa çevriləcək. Düzdür mü? Düz. Kosinus alfa. Və bir də işarəsini təyin etmək lazım gələcək. Nəyin işarəsini təyin edirik? Sinus bu neçəncidir bu bucağıdır? İkinci. İkinci. İkinci növbədə sinus nədir? Nə? Yox, niyə ki? Deyir burada tapmış. Y oxu deyil sinus. Müsbət. Müsbət. Müsbət isə onda elə müsbət kosinus alfaya çevrilə biləcək. Tam başa düşdük. Məsələn bax. Sinus 135 dərəcə. Bunu yaza bilərəm. Sinus 90 üstə gəlinsin. 100 üstə isə gəlir 45 dərəcə. Olar? 90 üstə gəlir 45 olanda dedik ki, nəyə çevrilir? Kosinus 45-ə çevrilir. Başa düşdük. Çətin deyil. İndi kosinus olsaydı, mən ümumi şeyə başa salmaq istəyirəm sənə prinsipi. Sonra ümumi düsturları yazarıq. Düstur ətbələməyi istəmirəm çox. 90 üstə gəlir alfa. Normalda 90 çıxan alfa nəyə çevrilirdi? Sinusa. Sinusa. Bu bərabərdir. Mən, sinus o. Alfaya. İndi bunun işarəsini təyin edirəm kosinusun. İkinci növbədə nədir? Mənfi. Onda çevrildiyinin də işarəsi mənfi olmalıdır. Aynen de. Çətin deyil. İndi gəl ümumi düsturları yazaq. Deməli 90 dərəcədə, bir də 270 dərəcədə. 270 dərəcədə niyə? 180 üstə gələk 90 kimi baxmaq olar. Ya da 270 dərəcəyə mənfi 90 kimi baxa bilərəm. Elə deyil. Tərs yöndən geçsəm 90 dərəcədə yenə o da. Elə deyil. Bəli. Bu elə belə çevirdim. Ay, sağ ol. Başa düşdün mü? İndi, gəl belə bir şey edək də. Ümumi düsturları yazaq. Birinci, kosinus, sinus, tangens, kotangens. Bucaqları yazaq. Tamam mı? İndi bax, yazıram. 90 çıxar alfa. Kosinus 90 çıxar alfada nə olur? Sinus. Sinus alfa. Sinus nə olur? Kosinus alfa. Tangens nə olur? Kotangens alfa. Kotangens nə olur? Tangens alfa. Düzdür? Bəli. Sonra 90 üstə gəlir alfada nə olacaq? İkinci növbə düşürəm. Kosinus mənfi sinusa çevrilir, bəli. Sinus müsbətdir. Kosinus alfaya çevrilir. Düzdür? İkinci növbə sinus müsbətdir çünki. Mənfi olur. Burada olur. Tangens mənfi kotangens alfa. İkinci növbə mənfidir çünki. Burada da mənfi tangens alfa. İndi 180 dərəcəyə baxıram. Çıxaq pi. 180 dərəcədə ad dəyişilmir. Elə kosinus kosinus olaraq qalır. Amma işarə dəyişir. Kosinus 180 çıxart pi neçə cür bu bucaqdır? 3. Niyə 3 oldu? Bax 0, 90, 180. Elə deyil. 180-dən mən alfanı çıxsam, gəlib ara düşəcək. Ta ki, alfa bucağım budur. Elə mi? Bax. Neçə cür bu bucağına çevriləcək? 2. İkinci rübə. O yüzden ikinci rübə sinus nədir? Müsbət. Yox. Kosinus nədir? Mənfi. Elə deyil. Qarışdırdıq. Bax, bu y oxu, bu x oxu. Y birinci, ikinci rüblərdə müsbətdir deyək. Sinus da müsbətdir. O yüzden bu mənfi kosinus olacaq. Bə. Amma sinus elə özü olduğu kimi qalacaq. Ya da qalar. Tangens nə olacaq ikinci rüblə? Mənfi. Bəli, mənfi tangens alfa. Kotangens nə olacaq? Mənfi kotangens alfa çevriləcək. Çatdı. Sonra 180 üstə gəlsin pi. Çətin deyil ki bu. Okay. İndi bax, 180 üstə gəlir olanda. Onda neçənci növbə düşəcək? Gələcək buralara düşəcək. Də elə? Də. 180 üstə gəlir nə qədərsə. Üçüncü növbədə kosinus nədir? Mənfi. Mənfi. Adı qaldı, özü dəyişdi, işarəsi dəyişdi. Gördün mü? Sinus da mənfidir. Düzdür? Bəli. Tangens, üçüncü növbədə müsbət. Kotangens, müsbət. Bəs niyə sadəcə adı dəyişir? Dəyişmir. Necə? Burada niyə sadəcə işarə dəyişir? Adı yox. Hə, 180 dərəcədə niyə işarə dəyişir də adımız yox. Düzdür? Çox gözəl. Çünki mənim bax bu bucağımla bu bucaqla buradakı bucağım eyni şeydir. Burada alfa deyərəm, burada alfa deyərəm. Düzdür? Bəli. 180-dən alfanın çıxanda heç nə dəyişmədi. Amma işarə dəyişdi də. Burada mənfi B idi, burada B idi. Düzdür? Çatdı mı? Sinusa da, kosinusa da eyni şey. Çünki eyni üç bucaq alınır. Bax, simmetrik üç bucaq. Çatdı mı? Bəli.
Burada da elə dəyişməyəcək fikir ver. Yenə simetrik cüzdə alınır. Çatdı? Amma burada artıq dəyişəcək. Çatdı? Çünki bilsə necə? Əgər mən 90 ilə hesablayıramsa, buradakı bucağı axtarıram artıq. Amma senə olanda buradakı bucağı axtarıram. Ona görə ad dəyişilmir. Biz bilirik ki, buradakı bucaqla buradakı bucaq eynidir. Başa düşdünmü? Mən bu bucağı yox, o bucağı hesablamış oluram. 180-dən pi deyəndə buranı çıxır. Ay, necə? 180 çıxar alfa. Buranı. Alfa tap. Elə bil ki, hələ 180 çıxar alfa. Alfa buradır da. 180-dən, ümumi 180-dən bu alfanı çıxanda qalır yerdə qalan hissə, elə deyil. Bə. Mən dedim ki, bununla bu eyni şeydir də. Ona 180 çıxar alfa ilə alfa eyni şeyə çevrilir. Başa düşdün mü? Dərəcə ölçü olaraq. Yəni qiymət ayrı aldığı qiymət olaraq. Başa düşdün mü? İndi 270 dərəcə nə baş verəcək? Çıx alfa. Üçüncü rübə düşülmür. Adda dəyişir, işarə də dəyişir. Düzdür? Olur mənfi sinus alfa. Bu da olur mənfi kosinus alfa. Düzdür? Tangens kotangensə çevrilir. Kotangens tangensə çevrilir. Yadda qalar. Pi olsa olanda nə olacaq? Burada adda da dəyişir. Adda da dəyişir. İşarə də dördüncü rübə uyğunlaşır. Dördüncü rübə işarələnirsə o. Tam çatdı. Problem var. Daha hamısını yazmayacağım düsturlarına. Siz mahiyyətini başa düşdün. Çətin bir şey yoxdur ki. Mənim, indi biz 180 çıxılsın pi dedikdə. Bunu bütöv tapırıq, yoxsa 180 çıxılsın pi yox. 180 çıxılsın alfa. Pi deyil o. Bu alfa da alfa. Yox, bu. O bildik. Hə, buna deyirsən. Bunlar alfa da hamısı. Alfa. Bildik. Bu 180-dən bu işləni çıxıb bu işləni tapırıq. Bak. Ümumi nə qədədir? 180. Bu bucaq. 180. İndi mən bu bucağı tapmaq istəsəm, bax buradakı bucağı, bax bunu. Nə eləməliyəm? Mənim əsas bucağım budur da. Çünki bax bu düz xətt elə bil. Buradaydı, hərəkət eləyirik, gəlir, artır, başa düşdün. Gəlib bura çatanda, mən artıq hansı bucağı tapmaq oluram, bax. Buradan başlayıb, sıfırdan başlayıb, bura qədər gələn bucaq. Tam çatdı. Aynen mi? Ona görə 180-dən alfasını çıxanda buradakı bucaq qalır. Demem. Tam çatdı. Problem yoxdur ki burada da. Əla.